Bərdar rayonunda qaşınlar üçün tikilmiş şəhərdə xeyli sayda, çox sayda boş mənzillər var. Bax, hamısı kirayə verilir ya da qapıları bağlıdır, yəsin. Sahibin gözü istifadə olunmamış vəziyyətdə. 7 mərtəbəli tikilmiş evlərdə isə çox sayda boş mənzillər var. Onlar da Bərdar rayonu icra başçısı Vidadi Sayeva məxsusdur. Kanalımıza müraciət edən Bərdə sakinləri Kəlbəcər rayonundan məcburi köçkündürlər. Onlar hazırda uçuq-sökük evlərdə yaşayırlar. Sakinlərin iddiasına görə köçkünlər üçün hazırlanmış mənzillər onlara verilmir. Bununla bağlı Nazirlər Kabinetinə dəfələr müraciət etsələr də heç bir nəticə əldə edə bilməyiblər. Bak, gördüyünüz bu turba katenli turbasıdır, köhnə. 30-40 il bundan əvvəl inşa olunub. Bak, uçuq-sökük beton dirəklər üzərində dayanıb, artıq aşmaq üzrədir. Gördüyünüz kimi bax, sol tərəfdən olan bağlantının biri qırılıb artıq. Turba tam aşmaq üzrədir. Bir neçə gün əvvəl güclü külək oldu. Bütün sağda solda yaşayan bax, bu ailələr hamı çıxdı. Bax, küləkdə çöldə gözləmişdi. Deməli burada 5-6 ailə yaşayır. Bax, uçuq sökük binada. Burada bir ailə yaşayır, orada yuxarıda daha bir ailə yaşayır. Deməli, bu turbanın bir tona yaxın çəkisi var ən azı. Bu hansı tərəfə açsa, hansı bu yaşayış yerinin üstünə açsa yerlə yesan eləyəcək. Bir faciə səbəb olacaq. Dəfələrlə Fövqəladə Hallar Nazirliyinin qaynar xəttinə zəng eləmişik. Xahiş etmişik, tədbir görülsün. Onlar da deyirlər ki, məlumatınızı ötürdük Qaşınqoma və Bərdə rayon üzrə hakimiyyətinə. Onlar da təəssüf ki, tədbir görmürlər. Konkret tədbir görmürlər, görmək istəmirlər. Bir nəticə görməmişik. Yazdığımız məktubları göndərilir Bərdə rayon üzrə başçısına və Qaşınqoma ki, yardım edin. Onlar da maraqlarında olmadığı üçün məktubu heç reaksiya vermirlər.